Demək ki, haqqında kəs içki tamamilə qadağan edilməyib birinci dəfə. İçki qadağan edilib bəzi yerlərdə deyilər 3 dəfədə, bəzi yerlərdə deyilər 4 dəfədə. Spirtli içki İslam dininin gəldiyi 23 il ərzində 19 il sonra qadağan edilir. Yəni bu günləri içən bir adama heç kim kafir deyə bilməz. Günahkardır, bəli, Allaha görə, Qurana görə. Ona görə də bu günləri həmin dövrdə hətta içib gəlib namaz qılırdı. Bu ayə gələndə dedi ki, وَلَا تَبْرَقُوا سَلَحْ وَاَنْ كُنْتُمْ سُقَرَى Yəni, sərxoş olduğunuz halda namaza yaxınlaşmayın. Artıq onu məhdudlaşdırdı və sonuncu məsələdə gələndə murda, qan və yaxud diyet başqa məsələlərin sonu zəddi ilə eyni tutuldu və haram edildi. Amma əfsus olsun ki, yenə burada da Azərbaycanda olan bir hadisəni danışın isə bizdə yenə Peyğəmbərin adına uydurulan bir hədis var. Həmin hədisə görə güyə bizim içən insanlarımız deyirlər, bizim öz yaxınlarımız da onlarımız da deyirlər ki, güyə Peyğəmbər bir yerdən keçəndə gör ki, sahabələri içirlər. Deyir, nuş olsun. Qaydanda deyir ki, görür ki, davetlər deyir, haram olsun. Bu yanlış. Bu, Peyğəmbərin adına uydurulmuş hədisdir. Peyğəmbər heç vaxt belə bir şey qadağan eləməyir, eləyə bilməzdir. Çünki bu, Allah tərəfindən Quran-ı Kərimdə qadağan edilmiş bir şeydir. Peyğəmbər ömür boyu içməyir. İçində tərəfləri olmuyor. İslamda budur.